Ekrana yaxın əyləşin, əziz izləyicilər, bugün mən sizlərə bitki köçürülməsi haqqında danışıram. Bitki köçürülməsinə elmi dillə bitki transplantasiyası deyilir. Bir bitkini bir başqa bir yerə köçürmək nəzərdə tutulur. İstənilən dipçiyə bitkisini köçürmək üçün bu bitki köçürmə texnikasından istifadə edə bilərsiniz. İlk öncə dipçiyə yaxınlaşırıq. Dipçiyə yaxınlaşandan sonra bitkinin gövdəsindən tutub yuxarı doğru çəkirik. Diqqət etsəz, yuxarı doğru çəkəndə bitki yerindən tərpənmir. Niyə? Çünki torpaq nəm deyil. Torpağı nəm etməliyik. Torpağı sulayırıq və sonra çıxardırıq. Torpağı sulayandan sonra dipçəyi fırlada-fırlada dipçəyi sındırmamaq şərti ilə yavaş-yavaş vururuq. Yenidən bir daha bitkinin gövdəsindən, yəni elmi dillə dipçəyi ştampından tutub yuxarı doğru çəkirik. Və nəhayət, bitki köklərini zədələnmədən bitkini dipçəydən çıxartdıq, dipçəyi də zədələnmədik. Və istədiyiniz bir dipçəyə bitkini köçürə bilərsiniz. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.